Əziz qonaqlar, hörmətli valideynlər, əziz məktəb şagirdləri, məktəblərin kollektivi. Biz bugün Kəlbəcər rayon 80 sayılı tam orta məktəbin kollektivi Kəlbəcər rayonunun erməni işğalçıları tərəfindən işğal olunmasının 22-ci il dönümü münasibəti ilə Kəlbəcər rayon 80 sayılı tam orta məktəbində anım tədbiri keçiririk. Bu tədbirə valideynlər, müəllimlər, müharibə veteranları dəvət olunubdur. Mən istərdim ki, tədbirə dəvət olunmuş müharibə veteranları haqqında əvvəlcə bir məlumat verin, onların adlarını çəkin, sonra yer gəlirsə həmin qonaqların da sözlərini biz sizə çatdıracağıq. Azərbaycan bayrağı ordenli. Tərtər rayon veteranlar şurasının sədri. Mən xahiş edirəm, İran müəllimə, xoş gəlmisiniz deyək. Bugün bu tədbirin bir önünə məxsus xüsusiyyəti var ki, biz həmişə qonaqları alqışlarla, alqışlamağı sevən xalqı, qonaqpərvər bir xalqı. Bugün bu düz məclisi olduğuna görə burada əl çalmağa bərbaşda deyək ki, belə hallar olmayacaq, amma hər birinizə ürəkdən xoş gəlmisiniz deyirik. Kəlbəcər rayon 80 sayılı tam orta məktəbinin dəvətini qəbul edib bugün bizim bu yığıncağımızda, Arın Məclisində iştirak etdiyinizə görə sizin hər birinizə təşəkkür edirik. Sonra qonağımız Gəray Əsədov, Bərdə batalyonunun keçmiş komandiri. Sizdə xoş gəlmişsiniz. Keçmiş döyüşçü, müharibə veteranı. Bəxtiyar Hüseynov. Keçmiş batalyon komandiri. Keçmiş batareya komandiri. Müharibə əlini. Xoş gəlmişsiniz. Tovfik İsmailov. Bərdə rayon veteranlar təşkilatının sədri. Çox xoş gəlmişsiniz. Seyfəddin Quliyev. Bərdə rayon veteranlar təşkilatı sədrini. Mavinidir. Qarabağ əlini. Xoş gəlmişsiniz. Ruslan müəllim. Keçmiş vertolyotçu, hər bir döyüşçü olub, hər bir döyüşlər zamanı vertolyot işlətmişdi. Bərdə hərbi komandirinin, hal-hazırda Bərdə rayonu hərbi səfərbərliyi üzrə çağırış məntəqəsidir. Yəni, keçmiş hərbi komissarlıq deyiblər, həmin təşkilatçının sədrinin birinci mavinidir. Qarabağ müharibəsinin iştirakçısı, çox xoş gəlmişsiniz. Bugün biz bu tədbirdə məktəbimizin 7-ci sinif şagirdi Saniyə Salavovanın çıxışı ona verəcəyik. Saniyə Salavova çıxış etdikdən sonra bütün Kəlbəcər, biz belə qərara aldıq ki, Kəlbəcərin işğal tarixi haqqında elə müəllimlər özü danışmaqdansa Saniyə bizim adımızdan danışacaq. Yer gəlirsə uşaqlara söz veriləcək, o uşaqlar öz xatirələrini, şeylərini söyləyəcəklər və gələn qonaqlara da biz elə gəlir ki, bəri başdan söz versək daha yaxşı olar. Ondan sonra biz öz proqramımızı başlayarız. Mən ilk sözü vermək istəyirəm Nizami müəllimə. Nizami müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, çox var olun. Mən əvvəla ilk növbədə, mən keçən də bu tədbirdə olmuşam burada və bunun üçün bu tədbiri həmişə hazırlayıb keçirməyin üçün bu gənclərə, bizim şagirdlərimizə bu olan bu hadisələri hər il təzədə təzə çatdırmağınıza görə bu tədbiri təşkil edilən sizin müəllimlərin hamısına öz minnətdarlığımı bildirirəm. Və tədbiri başlamamışdan əvvəl mən hamıdan xahiş edirəm ki, həm Kəlbəcərin, həm bütün Azərbaycanımızın işğalı yolunda, həm dövlətimizin quruculuğu yolunda şəhid olan bütün şəhidlərimizi bir dəqiqəlik sükutla yad edirik. Allah razı olsun. Və ermənilər də bizim münaqişəmiz, münaqişə deyil artıq böyük bir müharibədir bu. Bizim bu müharibəmiz indi başlamayıb. Yəni Kəlbəcərin işğalı ilə ya bizim bu 7 rayonun Qarabağın getməsi ilə yox. 100 il bundan öncə erməni-müsulman davaları olubdur. Həmişə də o mənfur ermənilər Azərbaycan torpağına göz dikiblər. Çünki Allah Taala Azərbaycanlara, Azərbaycan torpağına elə bir torpaq, elə bir bərəkət, elə bir rüzi qismət eləyib ki, hər bir dövlətin onda gözü var, böyük dövlətlərində, indi də var. Və mənfur ermənilərin vasitəsilə onlar həmişə bizim torpaqlarımızda 100 ildən bundan öncə
münaqişələr yaradıblar, torpaqlarımızı işğal ediblər. Ve o işğallardan sonra ki Sovet hökuməti quruldu, həmin Sovet dövləti qurulanda yəqin ki müəllimlərimiz hamısı sizə məlumat verib. 18-ci, 20-ci illərdə Sovet İttifaqı təmiz olaraq artıq 22-ci illərdə 15 yıl sonra, axırıncı vaxt 22-ci illər bütün tam hamısı bir Sovet İttifaqı için bir dövlət qurdu. O vaxtlar Lenin Baba deyirdik. O Lenin Babanın rəhbəri izlədi. Və onda Azərbaycanlara məxsus olan İrəvan mahalı, İrəvan xanlığı bizim əlimizdən alınıb ermənilərə verildi. Və ermənilər orada az olmaqlarına baxmayaraq Ermənistan adlı bir dövlət yaratdılar. Və onlar da neçə illər həmişə bizim torpaqları almaq istəyiblər. Və nəhayət 1998-ci ildə münaqişələr ki başladı və ermənilər təzədən Sovet İttifaqının dağılmasına az qalmışdı. Mikhail Sergeyevich Qorbaçov SSR adlı dövlətə rəhbərlik edirdi. O da bir şeytan, iblis bir adam idi. Satılmışdı pula, vara dövlətə. Xarici dövlətlər ona, Ermənistandan olan, erməni millətçiləri olan xarici dövlətlər, millətçilər ona pul verdilər, onu satın aldılar və o şərait yaratdı ki, ermənilər bizim torpaqları işğal eləsin. Və o vaxtdan bəri dəhşət 8-dən başlayan müharibə artıq 91-ci ilin 9-u oktyabrında Azərbaycan dövləti məcbur oldu öz ordusunu yaratdı. 1991-ci ilin 9-u oktyabrında. Və onda özünə müdafiə batalyonları başladı yaranmağa. Hər bir rayonda və eləcə də Kəlbəcərdə, mənim Kəlbəcərdə özünə müdafiə batalyonunun komandirləri, bəzi döyüşçüləri, yaxın dostlarımdır, tanıyıram. Və hər bir yerdə şəhidlər verdik, ancaq mən sizə çatdırım gəzi şagirdləri. Bu neçə ildə, bu neçə illik müharibədə düzdür biz şəhid də verdik, 20% torpaqlarımız da işğal oldu. Amma bu şəhidlərin, bu əlillərin, bu veteranların hesabına Azərbaycanın 80% torpaqları bizim özümüzdədir. Bəzən bəzi nadanlar deyirlər ki, torpaq vermişik 20%. Bəs bu adamlar niyə ölübdür? Bəs bu 80% torpağı qorumuşuq. O vaxt ki, bu yaşlı nəsil, yaxın ki, müəllimlər də yaxşı bilir. 1992-ci ildə ermənilərin və onların havadarlarının belə bir fikir var idi ki, kürə qədər alalar və orada parad keçirirlər. Onların atları külün sularından içsin. Ancaq onların bu arzusu məhz bu zonalarda öz gözlərində qaldı. 20% torpaqlarımız ancaq bu dəqiqədə işğal altında. Düzdür, biz hal-hazırda mən Tərtər rayonunda olmuşam, əslən Bərdə rayonundanam, amma Tərtər rayon batalyonunda komandir olmuşam. Gəray müəllimlə bu döyüşlərlə bir yerdə olmuşuq. Biz inanın ki, siz əziz gənc şagirdlər, sizin üçün bu dəqiqə bunu tam hər gün yox, hər saat demək lazımdır sizə. Siz Kəlbəcəri heç görməmişsiniz. Amma yaddan çıxartmayasınız ki, Azərbaycanın belə gözəl, səfalı bir rayonu var. Ən böyük rayonlardan biridir Kəlbəcər. Təkcə bir dənə sarı yerində Azərbaycanın bir 20 rayonunun fermaları yerləşirdi. Sarı təpədə, sarı bulağın üstündə mən olmuşam orada cavan vaxtı. Siz bunun üçün sizə nə lazım? Nə istəyirik sizdən? Əziz şagirdlər, yaxşı oxumaq, müəllimlərə qulaq asmaq, hərbi biliklərə, başqa elmlərə yiyələnmək, hərəniz öz sahənizdə qabaqçı olmaq. Bax, bunu eləsəniz, hərəniz öz yerini tutsanız, dövlətə, xalqımıza öz başardığınız işi çatdırsanız, onda biz qalib gələcək. Bax, sizdən bu asılıdır. Bizdən də sizə bunları çatdırmaq, təlim, tərbiyəni və vətənpərvi hislərini sizə aşılamaq. Onda biz, bəli, qalib gələcək. İnşallah, yəqin ki, müəllimlər baxdılar, uşaqlar da baxdı, bilmirəm. 4 gün bundan qabaq Ermənistanda olan Rusiyanın bir deputatı dedi ki, bu yaxında Azərbaycanın 7 rayonu qayıda bilər. 7 rayon. İndi mən onu xırdalamıram, o nə ilə əlaqədərdir? Allah eləsin, bəli, qayıtsın. Siz bilirsiniz ki, Ulu Öndərin davamçısı və Respublikamızın prezidenti Ali Başkomandanı, İgid Ali Başkomandanı. Hansı balıca bir dövlətin Ali Başkomandanı bu dəqiqə Azərbaycanda gözü olan böyük dövlətlərin hamısına meydan oxuyur. Ona görə mən onu həmişə İgid Ali Başkomandan deyirəm. Ali Başkomandanı sülh yolundan bir alan. Müharibə yolundan yerlər ölüm bitim deməkdir. Və siz elə hazırlaşmalısınız ki, elə öyrənməlisiniz ki, hər şeyi artıq biz şəhid olmayaq, ölməyək. Biz ancaq qələbə çalaq, ermənləri öldürək. Bunun üçün də bəyək deyirəm, sizə lazımdır qulaq asmaq, dərsi oxumaq, öz yerini bilmək. Mən bu yolda sizə uğurlar arzu edirəm. Mənim bir daha sizin hamınıza
Bu tədbiri keçdiyinə mənim də bir tərəfim Kəlbəcəri dağdavallandı. Bir daha mən də sizi, bir daha hamınızı salamlayıram bütün respublika veteranları adından, şəhid ailələri adından, əlillər adından. Arzu eləyirəm ki, bizim bəli növbəti görüşümüz məhz Kəlbəcərdə, Şuşada, Laçında, o alınan torpaqlarda inşallah keçsin. Bu yolda nə lazımdır? Hər birimiz çox ciddi səylə prezidentin ətrafında birləşmək, öz elmimizi oxumaq, öyrənmək və öz işimizi hər şeyi qabaqcadan eləmək, öz qabiliyyətimizi xalqımıza çatdırmaq. Mən sizin hər birinizə, bütün Azərbaycanımıza başda bəli, gələ deyirəm, İcid Ali Başkomandanımız İlham Əliyev olmaqla qələbə, düşmənlərə isə ölüm arzulayacağım. Sağ olun. Sağ olun. Bayaq dediğim gibi, təəssüf ki, sizin çıxışlarınızı biz alqışlarla qarşılamırıq, amma bu barədə hesab edeyim bizi. Və çox güman ki, bizim şagirdlər bizim üçün, biz belə götürürük ki, sizin, bizim şagirdlər müharibəni, qanunu qazanıb günləri gözləri ilə görmüş bax, sizlərdən çox şeylər öyrənəcəklər və gələcəkdə öz dərslərini öyrənməkdə daha da irəli gedəcəklər. Çıxış üçün sözü verirəm, hörmətli qonağımız Gəray Əsədova, Bərdə batalyonunun keçmiş komandiri. Biz keçən də burada tədbir keçirdik və tədbiri keçirmək bizi biraz ağır gəlir, ona görə ağır gəlir ki, biz gərək bu illər Kəlbəcərdə olaydıq. Yəni, burayı hər il təkrar edirik, amma əslində ona nail olunduq. Bunun obyektiv və subyektiv səbəbləri var. Yəni, bu Kəlbəcər elə bir məkandır ki, mən bölgələri bölmək istəmirəm. Bütün işğal olmuş torpaqlar əzizdir bizim üçün. Amma Kəlbəcərin 30 min il yaşayış məskəni olan bir yaşı var. Kəlbəcər Laçın rayonu ümumilikdə Qarabağ, Dal Qarabağ Muxtar Vilayəti qədər ərazisi olan bir yer. Kəlbəcərli ermənilər Kəlbəcər işgəlləməklə ümumiyyətlə mən deyərdim ki, Azərbaycanın ən böyük iqtisadi, bəlkə də iqtisadi bir zərbə vurdular. Çünki Kəlbəcər qızıl yatağı, cəmiyyət yatağı, əvəz olunmaz isti su. Yəni bu Kəlbəcər elə bir ki, təbiətin bir abidəsidir ümumi götürəndə. Hər daşında onun bir sir yatır. Yəni Kəlbəcər elə bir yerdir. Mən bircə şey qeyd edeyim, yəni Nizami müəllim çox geniş danışdı. Amma bir şey var ki, yaşlı nəsil bilir, orta nəsil də bilir. Amma bizim bağlarımız bilmirlər. Kəlbəcər rayonu həm Dağlıq Qarabağ Muxtar Vilayəti ilə, həm şimalda Laçından, şimal, daha doğrusu Laçın şimalı, Kəlbəcərin cənub hissəsi. Eyni zamanda qərbdə də Ermənistana sərhəddir. Yəni bu ümumi 250 kilometr cəfə, yəni bu müdafiə rayonu təşkil edirdi. Bunu da müdafiə eləməyə bir motorçu briqada təşkil olunmuşdu. Amma əslində bir motorçu briqada 15 kilometri müdafiə edə bilər. Yəni bu quru qoşuna döyüşünün nizamnaməsində belə göstərilir. 2000-ci ilin çəkilişləri dərsən, o gün Anisə verirlər, Mirşahinin verir şeydi. Rəhmətlik, yəni olan çox rəhmətə gedib, haqq dünyadadır. Ex-prezident Əbriz Elçibəyə danışdı, sonra o birisi o vaxt vəzifədə olan insanlar danışdılar. Torpağı dövlət qorumalıdır, yəni bu ərazini dövlət qorumalıdır. Biz sadəcə icraçılar idi, biz icra edirik. Məsələn, bizim vəzifəmiz əmr icra etməkdir. Bizim vəzifəmiz siyasi prosesdə qoşulmaq deyil. Amma ölkəni prezident və onun başında komandası qorumalıdır. Amma Kəlbəcər Ermənistan tərəfindən qorunmadı. Yəni sərhəd baxımından. Orada mən xatırlayıram, orada zastavalar var. Ağduzlaq idi, dik yurt, düz yurt, sonra ayrum. Zastavalar var idi. Yəni bu iki ay bundan əvvəl o məsələ qaldırdı. Kəlbəcər müdafiəsizdir. Eyni zamanda Tərtər-Ağdara yol bağlandı, Kəlbəcər yol bağlandı. Ağdara-Ağdara işğal olundu. Və Kəlbəcərə bircə dənə elə bir təminat yolu qaldı içəri Murov. Yəni Murovdağ hissəsindən. Bu da 3700 metr yüksəklikdə keçib bu yol. Yəni belə bir ağır şəraitdə o cəmaat o qədər böyük iki cəmaatdır ki, onlar tərk eləmədilər Kəlbəcəri, onlar yaşayırdılar. Amma təhlükə günü-günə yaxınlaşırdı. Yenə də bizim o vaxtki yəni rəhbərin, siyasi naşılığın ucbatından o xalq, cəmaat orada qaldı və ağır Murovdağ aşırımı keçdilər. Yəni zulmlə, zillətlə. Yəni bu, didərik düşmək başqa şeydir. Bunun əzabı, işgəncələrlə bu tamamilə başqa şeydir. Yəni mən deməyim nədir? Kəlbəcərin indi müəyyən fikirlər söyləyirlər, bəziləri öz yanaşma prizmalarından baxırlar. Amma söhbət ondan gedir ki, Kəlbəcər sırf laqeydin qurbanı oldu. Yəni ola bilsin ki, bu 822 nömrəli qətnamə qəbul olunması üçün o vaxtı BMT Tərbiyyə Şurasının. Ola bilsin ki, nəsə planlaşdırardılar. Amma əslində nə oldu? Əslində xalq əziyyət çəkdi. Yəni həm Laçının şimalında qalan insanlar
bəziləri Şamkətdən, Ərikdən əsir düşdülər və ümumiyyədə Kəlbəcər 1936 kvadrat kilometr ərazi işğal olundu, 60 mindən çox əhali dərgin düşdü, nə qədər itkin düşdü, yəni şəhid oldular, çoğuna düşdülər, yəni bu insanlar bu əzabı əzət çəkdilər. Yəni, mən yenə deyirəm, mənim döyüş yolum Kəlbəcər Laçından keçib və o insanları mən Rəhman İskəndərov deyə bilərəm, Əziz Hicran deyə bilərəm, bizim nə qədər orada döyüşən insanlarımız vardı. Mənim bir əskərim Aydınov Rəfi Telmanoğlu, indi onların arasında desən, bizdə burada Güloğlarda yaşayır. O Azərbaycan bayrağı ordunaya layiq göründü. Yəni meydançı əməliyyatında böyük qəhrəmanlıq göstərdi o insan. Yəni bunlar hamısı bizim gözümüzün qabağında olur. Amma torpağı axı əhali qoruya bilməz. Əliyalın insan, öyrənməmiş, onun heç bir tərbi taktikası olmayan. Yəni bu insanlara orada ən azından 2 motorlu bir qadı yetmək lazım idi ora. Həm Ağdır istiqamətinə, həm də Kəlbəcər Ermənistan arasında. Yəni mənim bu əməliyyat şərait danışmada məqsədim odur ki, Kəlbəcər çox ağır bir durumda oldu bax. Zahir Uzeyev çıxartdılar, göndərdilər Bakıya. Yerinə başqa insanlar, onlar da əməliyyat şəraitini başa düşə bilmədilər. Eyni zamanda Zahir Uzeyevin nüfuzu dövlət tərəfindən qəbul olunurdu yuxarıda. Yəni bunun hamısı səbəblərdir ki, baş verdi və son nəticəyə itibarilə Kəlbəcər işğal olundu. Yəni bu günləri Nizami məndə qeyd elədi. Bugün 22 il bundan qabağın Azərbaycan deyil. Azərbaycan çox inkişaf edib. Azərbaycan hərbi büdcəsi, ümumi Ermənistan büdcəsi qədərdir. Azərbaycanda olan şəxsi heyətin mənəvi psixoloji hazırlığı o günləri erməni əsgəri keçdi, biz tərəf bayraq qaldı. Onların hamısı keçmək istəyirlər. Çünki artıq onlar beziblər. Onlar nəyin orada mübarizə aparırlar, onu da bilmirlər. Çünki onlar üçün o müəmmadır. Məsələn, hansı Ermənistanda yaşayan bir insan gəlib Qarabağda döyüşmək istəyər? Amma biz öz torpaqlarımız ondan mübarizə aparırıq. Və təbii ki, zaman-zaman istəyir 1828-ci, 1813-cü il, məsələn, Qirbayedov-Ritişev müqaviləsi olub da, axırıncı Türkmənçayda, yəni Azərbaycanda İrəvan xanlığı, Naxçıvan xanlığı təzədən birləşdi Rusiyanın tərkibinə. Yəni söhbət ondan gedir ki, zaman-zaman bizim torpaqlarımızı alıblar. 100 il bundan qabaq 130 min kvadrat kilometr ərazimiz olub. İndi qalıb 86.6, onda 20%-nə yaxın indi gedir. Yəni bu bəlalar bizi hər 20-30 ildən bir bu bəlaları biz görürük. Bu günləri dövlətin başında güclü prezident dayanır, Ali Baş Komandan. Azərbaycan ordusunun döyüş qabiliyyəti yüksəkdir. Azərbaycanın, yenə deyirəm, ordumuzun və insanların, keçən Nizam müəllim, o qapanma hadisələri oldu. Bəli. Həmin vaxtı, məsələn, biz də get sərhəd bölgəsində, hətta Rusiyadan bizim insanlar dedi gəf döyüşəyə, bizdə bu ruh yüksəkliyi var. Amma hər şeydə təbii ki, Azərbaycan qalib gələcək, vaxt zaman yetişir bir torpaqlarımızı, məsələn, prezident dediyi kimi, nəinki Dağlıq Qarabağın ətrafında, əzəli və əbədi torpaqlarımızı biz işğalına hazır edəcəyik. İnşallah, Allah o günü bizim xalqımıza göstərsin, bu gənclərimiz o günü görsünlər. İndi Azərbaycan, bütün beynəlxalq layihələr Azərbaycanın olmadan keçinmir, yəni regiondan söhbət gedir. İndi Avropa oyunları bizdə olacaq. Amma Ermənistanda son 20 ildə hansı bir layihə? Heç bir. Çünki Ermənistan marionet dövlətdir və Ermənistan başında duran rəhbərlər də marionetdir. Onlar dirijor çubuğu ilə hərəkət edirlər. Ona görə də o xalq haqqında Karl Marx'ı vaxtında yaxşı deyib, indi mən onu ifadə eləmirəm. Pushkinin yaxşı sözü var, indi rusca demək istəmirəm. Amma deyirsən qulsan, qorxaqsan, axırı ki ermənisən. Bunun belə bir sözü var. Yəni bunun dünya dahilər də erməni haqqında bunu deyiblər. Və mən hesab edirəm ki, inşallah vaxt gələcək biz torpaqlarımızı azad edəcəyik və Kəlbəcərdə bizim bayrağımız dalğanacaq. Nə Kəlbəcərdə, Göyçədə, Zəngəzurda, Dərələzdə, bütün qədim əzəli və əbədi torpaqlarımızda bizim bayrağımız dalğalanacaq və Azərbaycan onsuz da lider dövlətdir və bundan da yüksəklərə inşallah Allah Taala bizi uzaq məqamlara yetirəcək. Sağ olun. Üçüncə, bütün şəhidlərimizin Azərbaycanın bütövlüyü uğrunda, Qarabağ uğrunda canını fəda eləmiş, canından keçmiş şəhidlərimizin ruhuna bir fatihə vermək istəyirəm. Rəbbənə atinə fi dünya sənə və fil ahirəti minə əzabına rəzabı qədər rəhmət qəyyə rəhmət rəhmət. Allah bu şəhidlərimizə rəhmət eləsin. Allahın məsələ ilə Muhammed və Ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rəbbil aləmin rəhmənirrahim. Məliki yəvviddin, iyyəkə nə'budu və iyyəkə nəstəin. Əhdinə sirətəl müstəqim, sirətəl-ləzinə ənəmtə əleyhim. Ayrıl məğzub əleyhim və ləddəlin. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd allahu əhəd ləm yəlid və ləm yulad və ləm yəkun ləh. Allah onlara rəhmət eləsin. Məndən öncə danışan
döyüşçü kardeşlerim, döyüşçü yoldaşlarım çok şeylerden tanıştılar. Çok şeylerden burada artık şeyler danışmak istemem. Çoğumuz onsuzdaki uzak geçmiş de öyle yakın tarih değil. Çoğumuzun düzlü balalar bunları bilmirler. Allah şükür artık bir mesele yok. Tarihte bunlar hakkında da məlumatlar var, okuyacaklar. Her şeyi özleri analiz edecek, her şey düzgün kıymetini verecekler. Bizim o vaxtı çok şeyler bizim məhdud vəziyyətdəydi. Məğlam Gərəm müəllim qeyd elədi ki, bu boyda bir ərazini bir dənə bir qada qoruyurdu. Hansı ki, bir qadanın gücündə deyil oranı qorumaq. Şükür bugünkü günə artıq bizim bir yenilməz ordumuz var. Bütün silahlarla təsis olunmuş bir ordumuz var. Artıq bizim əskərlər Əfqanistanda, bəzi döyüş bölgələrində o sülh məramlı qoşunların təşkilində orada Azərbaycanın bayrağını ucaldırlar. Mənim də bir necə deyərlərdir döyüş orada döyüşlərdə olmuşam Kəlbəcərdə. Kəlbəcəri mən uşaq vaxtını görmüşəm. Ora ayaqlarımdan təşkil kardeş dedi. Azərbaycanın heç vaxt rayonlara, bölgələrə bölmək olmaz. Azərbaycan hər bir qarış santimetr yeri, hər bir qarışı bizim üçün doğma əvəzizdir. Ona görə də Kəlbəcər də mənim üçün əvəzizdir. Çünki mənim orada çox döyüş yoldaşlarım eləsi oldu ki, orada qaldı. Eləsi oldu orada dünyasını dəyişdi. Orada bizim özümüzün doğma elimiz, doğma yurdumuzdur. İnşallah bugün bizim bir yenilməz ordumuz var. Allahın köməkliyi ilə biz də əli və yaşımızın o vaxt olmadığına baxmayaraq, nə vaxtı Ali Başkomandan əmr verərsə, döyüşə getməyə biz də hazırıq. Öz bilik və təcrübəmizdən istifadə eləməyə biz də hazırıq. Mən dünənlərim eşitdim, mənə Gərəm müəllim dedi ki, bəs sabahlarım burada belə bir tədbir olacaq. Həm elə bir ki, bir nəfər deyim, biz orada 94-cü ildə əməliyyatlarda, 93-94-cü ildə orada əməliyyatlarda olmuşuq. Fevral ayının 94-ün fevral ayının 11-ində biz orada düşdük müasiriyə və oradan de, çıxdıq. Allah belə nəsib elədi. Mənim yadıma orada çox şeylər düşdü, xatirələr oldu. Nəsə bir balaca tərpəndi, mən bir özümdən bir neçə misra bir şeir yazmışam. Və onu bura, bu Kəlbəcər şəhidlərini təhaf edirəm. İcazənizlə onu okuyaram. Deyir, gəl silaha sarılaq, geyək əskər libasın, əzək düşmənin başın, alaq torpaq qısasın. Səsləyir ana vətən, inləyir doğma ocaq, düşmən taqdağındadır, doğma yurdum Qarabağ. Azər türkləriyik. Yox düşməndən qorxumuz, şükür olsun Allaha, var yenilməz ordumuz. Sevinmə qarı düşmən, az qalıb vaxtın sənin. Məhv edəcək sizləri, çökəcək taxtın sənin. Böyük Allahdır bizim, hər zaman dayağımız, Kəlbəcərdə ucalar, üçrəhli bayrağımız. Abbas oğlu deyir ki, yetişib artıq zaman, Allah Əkbər söyləyib, düşmənə verməyə aman. Sağ olun. Allah rəhmət eləsin şəhidlərimizə. Çox sağ olun. Çox sağ olun. Bir daha sizə təşəkkür edirik və nəzərinizə çatdırmaq istəyirik ki, bugünkü tədbirimizdə valideynlər də iştirak edir. Mən o valideynlərin adlarını bir-bir çəkmək istəyərdim. Kamran Zeynalov, Kamandan Zeynalov, Abil Zeynalov, Sağ kardeşim, Yılgın Hüseyin, Yürgen, Almedetoğlu, Ali, El Çadır, Altay Salahov, Şer Teymur, Elbrus Tağlı. Operatörümüzü Kayşen'e göre operatörümüzün adını da çekmek istedim. Nevai İskenderli. Nevai müəllim bizə həmişə belə işlərdə yaxından köməklərinə görə ona xüsusi təşəkkürümüzü bildiririk. Deməli, mən indi sözü vermək istəyirəm aparıcımız Saniyə Salahovaya. Saniyə yaxınlaşdı mənə. Bunu nəzərə alıb bir balaca vaxtımızı çoxalmaq istəmirik. Amma
ekskursiya eləmişik Kəlbəcərin o çıxma günlərinə. Biz cəmi 5 günə ekskursiya eləmişik. Yəni siz orada qeyd elədiniz ki, Kəlbəcər uzun müddət mühasirədə qaldı. Kəlbəcər 5 il mühasirədə qaldı. 1988-ci ildən 1993-cü ilə qədər. 5 il Ağdərə yolu bağlı olduqdan sonra Kəlbəcər əhalisinin öz gücü hesabına Murovdağ aşırımından və eyni zamanda Laçın aşırımından biz yeni yollar açdıq. Hələ o zaman Laçın işğal olunmamışdı. Bu 98-ci illərdən, 88-ci illərdən mən söhbət edirəm. Deməli, Laçın işğal olunmadığına görə bizim ümid yollarımız bir qalmışdı. Laçın aşırımından Horadiz yolu və digər yeni açılan yol qısa bir müddət yol ərzində Murov aşırımından çox yüksək bir aşırımdan, halbuki heç insanın ağlına gəlməzdi ki, oradan insan yol aça bilər. Bax, belə sıldırım dağlar idi. Bu dağlardan biz qısa müddət ərzində Kəlbəcər əhalisinin öz köməyi hesabına, öz vəsaiti hesabına yollar açdı. Yaxşı ki, bu yollar açılır. Bu yollar açılmasa, Kəlbəcər cəmaatı, Xocalı cəmaatının aqibətinə deməli, tuş gələ bilərdi. Bax, bu yolları açan həmin adamlara bizim 70 milli Kəlbəcər əhalisi həmişə minnətdardır. İndi mən sözü verirəm saniyəyə. Əziz qonaqlar, hörmətli veteranlar, valideynlər, müəllimlər və şagirdlər, bu gün bütün Kəlbəcərlilər üçün çox ağır bir gündür. 1936 kvadrat kilometr ərazisi, 60 mindən çox əhalisi, 128 kəndi olan Kəlbəcər rayonu böyük tarixi keçmişi, zəngin mədəniyyəti, qədim tarixi abidələri ilə seçilirdi. 1993-cü il aprelin 2-sində erməni qoşunlarının hücumları nəticəsində Dağlar diyarı, doğma Kəlbəcərimiz işğal olundu. 5 il ərzində mühasirədə qalan Kəlbəcərin 5 gün ərzində düşmənlər tərəfindən tamamilə işğal olunmasının səbəbləri haqqında kiçik bir ekskursiya etsək, görərik ki, 1988-ci ildə ermənilər Kəlbəcər-Ağdərə yolunu kəsmişdilər. Kəlbəcərə gedən yeganə magistral yolu kəsən ermənilərin məqsədi rayonumuza gələn ərzaq maşınlarının qarşısını kəsmək və bu yolla da Kəlbəcəri diz çökdürmək idi. Lakin Kəlbəcərlilər bu mühasirədə mərdliklə 5 il yaşadılar. Murov və Laçın yollarını açan həmyerlilərimiz çətin dağ yolları ilə təhlükələrə məruz qala-qala yaşadılar. O zamanki ölkə rəhbərliyində olan xalq cəbhəsi üzvlərinin yaratmaz idarəçiliyi nəticəsində 5 gün ərzində Kəlbəcər işğal olundu. 1993-cü il martın 27-sində həm Ağdərə, həm də Ermənistan istiqamətindən düşmən intensiv hücumlara keçdi. Qüvvələr bərabər deyildi. Respublika rəhbərliyi tərəfindən sizə kömək göndərəcək deyə vədlər verilməsinə baxmayaraq heç bir kömək gəlmədi. Nəticədə aprelin 2-sində Kəlbəcər işğal olundu. İşğal zamanı 511 dinc sakin öldürülmüş, yüzlərlə insan yaralanmış və əsir düşmüşdür. Erməni vandalları 97 məktəbi və digər tarixi binaları darmadağın etmişlər. Rayonumuzun 70 minədək əhalisi Azərbaycanın 56 rayonuna səpələnmişdir. Mənim ifamda Kamil Təbib Kəlbəcərlinin Kaş bir də görüşək, kaş bir də şeirini demək. Ağ arlı zirvələr, ay ulu dağlar, kaş bir də görüşək, kaş bir də yenə. Tutam ətəyindən, öpəm əlindən, kaş bir də görüşək, kaş bir də yenə. Hardadır qiblədən çıxan bulaqlar, ağlayıb gözlərin sıxan bulaqlar, quzu təkmələyib axan bulaqlar, kaş bir də görüşək, kaş bir də yenə. Ayalçın qayalar, haça gədiklər, moruqlu dərələr, sıldırım diklər, qıy vuran qartallar, hürkək əliklər, kaş bir də görüşək, kaş bir də yenə. Yusan da, sərsən də yağışla məni, dolu tök başıma hatuşla məni, üz-üzə gələndə bağışla məni, kaş bir də görüşək, kaş bir də yenə. Siz ey qoşa qalan, quş qanat salan, kamildir yanında xəcalət qalan, düşsün ayağına günahkar balan, kaş bir də görüşək, kaş bir də yenə. Əziz qonaqlar, bugünkü tədbir münasibəti ilə məktəbimizin şagirdləri şeirlər söyləyəcəklər.
İlk sözü veririk məktəbimizin birinci, ikinci, üçüncü və dördüncü sinif şagirdlərinə. Buyursunlar. Alovlanıb yana-yana çoxu məndən xəbər aldı. Biz də bilək bir-bir sənə Kəlbəcərdə nələr qaldı. Bu çox çətin bir sualdır. İlbəz etməz cavabına. Necə deyim, nələr qaldı? Rəqəm yetməz hesabına. Əldən gedən Kəlbəcərdə bir alınmaz qala idi. Bir alınmaz qala idi. Qorunmadı, düşdük dərdə bu görünməz bəladır. Sanki sastıq mala döndü. Tərəziyə qoyuldu o, elin bəxti tərsə söndü, ciyərindən oyuldu o. Kəlbəcərdə nələr qaldı, müşkil işdir şadalamaq. Heç bilmirəm bu nə haldır, dərdim olub qalaq-qalaq. Belə şual eşitəndə dərhal artır həyacanım. Tək olsam ağlar gedər, şil qaraya dönür qanım. Yer üstündə, yer altında qaldı zənci xəzinələr. Hər az salıb bunu yada, dərdim olur dəyə qədər. Əzəmətli ulu dağ var, xan dəli dağ mırıq çeydi. El obasız qaldı ağlar, dözmək olmur buna qəti. Minerallar çurtdaşlar, yer üzümeye bəs edədir. Badatlılar damla başlar, bir dünya bəs edədir. Sağ ol. Rəngarəng tuz ehtiyatı qırtası deyildi heç. Əhəng daşır mədməd qatı, çağırıldı gəl mənəsiz. 150 nəqdaşlar burada düzülmüşdür qatat qatat. Sərvət idi ana yurda neçə-neçə bilir. Sağ ol, sağ ol. Bəsdir. Lərdə əzbər qalanım, indi birən qalıb, canım Kəlbəcər. Düşmən ayağında sakit duranım, sənin bu halına yanım Kəlbəcər. Kimlər satdı, səni düzüm bilmirəm, sənin bu halına yanım Kəlbəcər. Bir el yaşardı dağlar qoynunda, el oba şad xürrəm bəxtəvər idi. Ulular daş qoyan ulu yurdumun torpağı cavahir daşı zəl idi. Zirvələr qalxmışdı günəşə kimi, meşə mi var idi o meşə kimi. Beləcə illərə dönür daylar, artıb çoxalırdı ağban saraylar. Şimşəyin qılıncı bulut sökərdi, bulut gözlərindən deysan tökərdi. Dağlar el obaya keçid çəkərdi, qol boyun zirvələr səfərbər idi. İnsanı ürəkdən duyardı insan, ahılda cahılda olmazdı noksan. Yoxdur yer üzündə belə bir məkan, o mənim torpağım Kəlbəcər. Mənim canımdır, düşmək üçün gözünə keçən Kəlbəcər. İndi ondan bundan qiymət gözləyir, aqili nadandan seçən Kəlbəcər. Tərtər qəmli-qəmli axar sızıldar, dağlar gözlərini sıxar sızıldar. Dağılmış evlərə baxar sızıldar, əsir düşən zəhər içən Kəlbəcər. Sucayət neyləyək, bax belə baxdı. Darıxma, hər şeyi həll edən vaxtı. Bir gün gülə-gülə qayıdacaqdır, ağlaya-ağlaya köçən Kəlbəcər. İstəyirəm Kəlbəcərin şaxtasına, qismət ora bir də çıxam. İsti suyun taxtasına, baxdım murovdaşı qara, şirim getdi yayraqlara, qəlbim oldu para-para, bax qanımın laxtasına. Bir dağ səkdi mənə fələk, səkdi dönə-dönə fələk. Bir yabıya dönə qədək, əlim çatan noxtasına. Məhəmmədəm yatmaz döşə, Kəlbəcərdən geri güysə, bir zər atam ses-pes düşə dünyanın nərtaqdasına.
İndi isə söz verilir məktəbimizin 5-ci sinif şagirdlərinə. Buyursunlar. Ələkbər küçəsinin Kəlbəcərdi şeiri. Hər saniyəm, hər dəqiqəm, vədəm mənim Kəlbəcərdi. Ürəyimin şax damarı, didəm mənim Kəlbəcərdi. Fikrim, zikrim o dağlarda, fərqi yoxdur, olsam harda. Atam orada, anam orada, qibləm mənim Kəlbəcərdi. Onsuz yoxdur yazım, yayım, sıfırdan kiçikdir payım. Tutku, tərtər, hay harayım, naləm mənim Kəlbəcərdi. O ümidim, o pənahım, saya gəlməz naləm, ahım. Odur mənim səstəgahım, kəbəm mənim Kəlbəcərdi. Allah, bu nə qırğınıdır, bir kəs qürbət yorğunudur. Könlüm onun vurğunudur, çarəm mənim Kəlbəcərdi. Kəlbəcər şeiri. Yer üzündən silinməz adlı sanlı Kəlbəcər. Bir səhnədir Kəpəzdən, baxın canlı Kəlbəcər. Oğul toyu, qız toyu, bağrımıza köz qoyu, dağılıb tərtər boyu, nadir xan, nədir xanlı Kəlbəcər. Əli əldən kim üzdü, nə sənlidir, nə bizdi. Bu oyunda uduzdu soyuq qanlı Kəlbəcər. O ətirli tel hanı, yanşaq başlı bel hanı, geçdik ağır el hanı, dəliqanlı Kəlbəcər. Dədə Şəmşir oyansın, nə olduğun oyansın, halımıza oyansın, ağdabanlı Kəlbəcər. Kim bu işə çəkdik ol, bağlanıbdır uzun yol, çörəyi bol, çayı bol, Hatəm xanlı Kəlbəcər. Həmidoğlu o sağdır, bizə deyən nasazdır. Başımıza od yağdı, nutfanlı Kəlbəcər. Gözləndə Salahova göynədi. Qartal yuvasını tərk etdi getdi. Od tutdu, bağrımın başı göynədi. Uçanda qəlbimi o alqan etdi. Ağladım gözümün yaşı göynədi. Uca dağlar, göy yaylaqlar ağladı. Sərin bulaqlarım mamır baxladı. Alagöz tərtərim coşdu, çağladı. Vətənin torpağı daşı göynədi. Şəkiklər qayada dövrə vurmadı. Yüz il cəfa çəkdi, binə qurmadı. Bağban öz bağına sahib durmadı. Bu dərdi bilməyən naşı göynədi. Uca dəli dağın başı ağardı. Köksündə lillənən borandı, qardı. Qoynunda gizlənən tərlan yox, sardı. Çatıldı dünyanın qaşı göynədi. Qəhərləndi qəlbim, sustu ürəyim. Dağlar vəfadarım, dağlar gərəyim. Hanı öz vətənim, öz duz çörəyim. Fələk də bişirdi, aşı göynədi. Gülzəndə ağladı günün hər anın. Ey vətən, qəlbimdən axdı alqanın. Ot tutdu, alışdı sanki dünyanın. Qurusu göynədi, yaşı göynədi. Həsrətimlə yaşayıram, yazıram, torpağına can atıram, Kəlbəcər. Neçə yaylaq, neçə aran gəzmişəm, o yerlərə oxşatmıram, Kəlbəcər. Təkcə isti suyun dünyaya bəsdir, onun da qədrini kimsə bilməzdir. Bu talib qisməti xalq gözləməzdir, bircə damcı tapanmıram, Kəlbəcər. Yayda can atırdı ellər dağlara, demə səs salırmış sellər dağlara, yaraşırmış gül çiçəklər dağlara, satanı yox, alamıram, Kəlbəcər. O dağları bəzəməyə ləri zəri hardan alım, soldu getdi çiçəklərim, təzə təri hardan alım. Olmuşuq lal, olmuşuq kar, susub nəğmə, çiriyib tar. O nəğməkar, o bəstəkar, xan tərtəri hardan alım? Tikanlıqda gül gəzirsən, sızqalıqda sel gəzirsən, qədir bilən el gəzirsən, Kəlbəcəri hardan alım? Sucayətəm döndüm aha, ümid qalıb bir Allaha, dəl könül sorma daha, o yerləri hardan alım? Bəhmən Dəli Dağının gəzirəm şeiri. Bala anasını gəzdiyi kimi, haray salıb o dağları gəzirəm. Bir yaz vaxtı ilk eşqimi tapdığım, yəni yarpız bulaqları gəzirəm.
Hanı gəzib dolaşdığım güneylər, dərdim artır çoxaldıqca cileylər. Axşam səhər xəyal gedib ya deyilər, xatirəli oylaqları gəzirəm. Dəli dağlı, qurumadı gözlərim, yanıqlıdır, yaralıdır sözlərim. Özüm getdim, yurtda qaldı izlərim, itkin düşmüş otaqları gəzirəm. Bəhmən dəli dağlı yadıma salma. Özün ağlayırsan ağlatma məni, amandı dağları yadıma salma. Mənim arzum kimi, diləyim kimi, viranə bağları yadıma salma. Viranə bağları yadıma salma. Yarıya bölünüb yaralanmışam, sınıb parçalanıb paralanmışam. Bəxtəvər çağlardan aralanmışam, bəxtəvər çağları yadıma salma. Demə, dəli dağlı təbəsdir kiri, könlümdə nişanə qaldı yurt yeri. Dərin dərələri, sıx meşələri, buzlu bulaqları yadıma salma. Behman dəli dağlı, dağların, mən bu dərdi çəkəmirəm ay ellər, məndə sönməz odu qaldı dağların. O çağları unutmaram ölüncə, damağımda dadı qaldı dağların. Sınmaz idim ona görə sınmışam, yanmaz idim ona görə yanmışam. Dönüş bəxtdən üzü yaman dönmüşəm, qismətimdə ahı qaldı dağların. Dəli dağlı itiribdir yar-yarı, dəli dağlı itiribdir yar-yarı. Burada könlüm, orada yurdum yaralı, nəyim vardı düşüb məndən aralı. Bircə mənə adı qaldı dağların. İndi isə söz verilir 6-cı sinif şagirdlərinə. Buyursunlar. Kamil Təbib Kəlbəcərli, Kəlbəcərin. Görənləri valeh edən səfası idi Kəlbəcərin. Hər daşı qartal oylağı, yuvası idi Kəlbəcərin. Çəmən xalı gəz üstündə, kabab hazır köz üstündə. Qonaq gəlsə göz üstündə, vəfası idi Kəlbəcərin. Aman naşır necə dərdin, o gülləri yerə sərdin. Bir çiçəyin neçə dərdin, davası idi Kəlbəcərin. Qalmayıbdı canımda can, soruş bu mən, o da loğman. Kamili cavan saxlayan, havası idi Kəlbəcər. İslam Məzmur, bitirmişəm. Sasımla yaşımın fərqini sorma, ay olub içində il itirmişəm. Vətəndə vətənsiz qəribəm Allah, oba itirmişəm, el itirmişəm. Dərdimi artıyıb güc eləməyim, həyatdır, qüdrətən söz eləməyim. Arxamca qımışıb göz eləməyim, çinimə sökənən əl itirmişəm. Sevinçdən, fərəhdən yad gəzirəm mən, buz yarıb içində od gəzirəm mən. İslama status ad gəzirəm mən, muncuqla aldatmam ləl itirmişəm, oba itirmişəm, el itirmişəm. Bəhmən dəli dağlı, yadıma salma. Özüm ağlayırsan, ağlatma məni, amandı dağları yadıma salma. Mənim arzum kimi, diləyim kimi, viranə bağları yadıma salma. Yarıya bölünüb yaralanmışam. Yarıya bölünüb yaralanmışam. Sınıb parçalanıb paralanmışam. Bəxtəvər çağlardan aralanmışam. Bəxtəvər çağları yadıma salma. Demə dəli dağlı təbəsdir kiri, könlümdə nişanə qaldı yurt yeri. Dərin dərələri, sıx meşələri, buzlu bulaqları yadıma salma. Bəhmən dəli dağlı, dağlar. Gecikmişəm, ta gözləmə, gecdi indən belə dağlar. Məni döyən yağışların bir də düşməz ələ dağlar. Yazdım sən, getdim səndə, izim qaldı. Yazdım səndə, sözüm qaldı. Yurt yerində gözüm qaldı. Nəsib nə boğlu, olmaz. Kəlbəcərdə qalan dağlar. Oldu bir an talan dağlar, Kəlbəcərsiz qalan ağlar, dəf qəmini bilən olmaz. Çox dolandım, ləlik oldum, bağırı dəliş dəlik oldum, vətən bölük bölük oldum, daha məndən gülən olmaz. Misra misra sözüm yanar, sinəm üstə sazım yanar, bir müqəddəs arzum yanar, göz yaşımı silən olmaz. Qalanaram közə oda,
yurdum yuvam qaldı yada, pənahım yox bu dünyada, dərdi məndə bölən olmaz, fikrim azar duman səndə, sevinərəm çəkiləndə, murov gözüm qalıb səndə, o tərəfdən gələn olmaz. İndi isə söz 7-ci sınıfların. Hardasız? Yorub məni səsli köylü şəhərlər, haray verin ana dağlar, hardasız? Tam arzuyam bircə qurtum suyuna, dərdə dərman buz bulaqlar, hardasız? Neçə vaxtdır döymür məni yağışlar, neçə vaxtdır yormur məni yoxuşlar, gah göynədər, gah təsəlli bağışlar, ötən günlər, ötən çağlar, hardasız? Dəli dağlı sizi deyir həmişə, yol gözləyir, boynu bükük bən öpüşə, yolum sizə ya düşməyə, ya düşə, sıx dumanlı göy yaylaqlar, hardasın? Dikəsəl Əkbər Kəlbəcər. Gözəlliyi yüz kitabə sığışmaz, bir bəzəkli bir saraydır Kəlbəcər. Hər çeşməsi abı gövsər suyuydu, xuda sirri məmmaydı Kəlbəcər. Qayaları yaranmışdı baş-başa, hər bir dağı, hər dərəsi tamaşa. Könlüm o yerlərdən düşəndən haşa, ürəyimdə bir haraydı Kəlbəcər. Çəmənlərimin naxışlı xalıydı, tərs çiçəyi can dərmanı balıydı. Alimi də, loğmanı da var idi, Tanrı dərgahından paydı Kəlbəcər. Şöhrəti tutmurdu bütün cəhanı, civəsi, qızılı, suyu, ormanı. Olmasaydı fəyanətin qurbanı, fəf olunmaz bir qalaydı Kəlbəcər. Onun üçün gözümün şah didəsində, verərəm ömrümün hər dəqiqəsində, inan həqiqətdir yer kürəsində, bərabərsiz bir paraydı Kəlbəcər. Aşıq, dubiyyətini nə kövrək çaldın? Ayrıldığım dağlar üçün darıxdım, keçən günlər bir-bir düşdü yadıma. O dalımca ağlar üçün darıxdım, xatirələr təzələdi yaramı, yoxsa məni hicran çəkdi daramı, kəsti fələk o dağlarla aramı, orada keçən çağlar üçün darıxdım. Dəli dağlı, dəli dağın balası, yurtda qalıb ürəyimin parası, görənməsəm yaddaşımda qalası, gülüstanlı bağlar üçün darıxdım. Ay Kəlbəcər eli qeyrət vaxtıdır, vətən oğul deyib sizi çağırır. Yanıb kərəmiyə bürünüb qalan, o dərdən şəmşirin sazı çağırır. Nəğmə donub bulaqların dilində, rəngi solub çiçəyində, gülündə. Düşmən qucağında, düşmən əlində, çırpınan gəlini qızı çağırır. Dərdləri saymayaq, dərdimiz çoxdur, sücəyər, çatıbdır intiqam vaxtı, bizim dayanmağa haqqımız yoxdur, tək qalan məzarlar bizi çağırır. Bəhmən dəldağlı deyil, neçə bulaqların gözündən istim, bulaqlar həmən ki bulaqlar deyil, neçə oylaqların seyrinə çıxdım, oylaqlar həmən ki oylaqlar deyil, gördüm dərələrə sürünür duman, keçdi ürəyimdən dəli dağ yaman. Obası mehriban, eli mehriban, yaylaqlar həmən ki yaylaqlar deyil, bu yerdə vətənsiz bir qərib ağlar, ürəyinə dağ çəkibdir yağlar, o tayda qalıbdır mən gezən dağlar, bu dağlar həmən ki o dağlar deyil, dəli dağlı könlümdə bir yurt dağı, tapdaqlarda qalıb ömrün o çağı, hanı Kəlbəcərin sazsız yığnağı, yığnaqlar həmən ki yığnaqlar deyil. Gülzəndə Salahova, cavabsız qalan qisas. Baxdıqca millətin kəm taleyinə, lənətlər yağdırıram zaman hökmünə. Uydurdu yağının fitnə əfilinə, dağıtdı elləri başdan, binadan, qardaşı qardaşa diddirdi zaman. Namərd bir ox çəkib kamana qoydu, mülkimi yağıya yamana qoydu, mənim ümidimi cümana qoydu. Cumalar əridi, cumalar itdi, heyf, cavan ömrüm qürbətdə bitdi. Yağıdan qisası alaydım Allah, bir əfi ilan tək çalaydım Allah, sığınıb dağlarda qalaydım Allah, bu geniş kainat dar gəlir mənə, qaçqın tək yaşamaq ar gəlir mənə. Nadanlar vətəni qoydu pis günə,
Vətən oğul verdi, sıxdı köksünə. Torpaq pay verirdi 5 gün, 3 günə. Qeyrətin pay verdi başda duranlar. Kürsü xatirinə meydan duranlar. Nədən millət ditdi bir-birini? İtirdi ədalət, haqq öz yerini. Çaqqal parçaladı başçı sürünü. Başçısı yoxdur mu görən millətin? Ya Rəb, sonu varmı bu əziyyətin? İtdi ayaq altda var millətin. Namusu millətin, arı millətin. Çıxdı el içində xar millətin. Milləti bucunə qoyan xar olsun. Düşmən oda yansın, harimar olsun. Eşit, qarı düşmən, dinlə sözümü. Kəssən qollarımı, töksən gözümü. Sən ala bilməzsən məndən dözümü. Qəlbimdə oyaqdı qisas, yatmayıb. Bil ki, savaş hələ başa çatmay. Kəlbəcər. Gözümü açanda mürovu gördüm. Kəlbəcər, yadıma düşdü bu səhər. Ürəyimdən nələr keçdi, ay Allah. Ayrılıq bağrımı deşdi bu səhər. Kəlbəcər, yadıma düşdü bu səhər. Yada düşdü yenə keçən günlərim. Təzələndi yenə qaşqınlıq dərdim. O qalada ayrıldığım ellərin təzədən qəlbimdən köçdü bu səhər. Kəlbəcər yadıma düşdü bu səhər. Ürəyimdən nələr keçdi, ay ürəyimdən nələr keçdi bir anlıq. Həyat oldu gözlərimdə qaranlıq. Vətən satan sizə qaldı yamanlıq. Ay əli, yazdığım dəstdi bu səhər. Kəlbəcər, Kəlbəcər yadıma düşdü bu səhər. İndi isə sözü veriliş məktəbimizin 8-ci sinif şagirdlərinə. Buyursunlar. Sizə Kəlbəcərdir, Kəlbəcər. Mənim ürəyimdir, mənim canımdır. Düşmən süngüsünə keçən Kəlbəcər. İndi ondan bundan qiymət gözləyir. Aqili nadandan seçən Kəlbəcər. Tərtər qəmli-qəmli axar sızıldar. Dağlar gözlərini sıxar sızıldar. Dağılmış evlərə baxar sızıldar. Əsir düşüb zəhər sən Kəlbəcər. Cüzayət, neyləyək? Bax, belə baxdır. Darıxma, hər şeyi həll edən vaxtdır. Bir gün gülə-gülə qayıdacaqdır. Ağlaya-ağlaya köçən Kəlbəcər. Qınayın artı, yazbala. Necə yazın Kəlbəcərdir? Oban dağdır, sənənlikdir. Necə gəzin Kəlbəcərdir? Gədə bizə alqış vurur. Qaçqın deyib qarış vurur. Hecalarım yanlış vurur. Gəlmi sözüm Kəlbəcərdir. Ağ ördəkli yanaq gördüm. Çadır durub yaylaq gördüm. Yayda donmuş bulaq gördüm. Necə gəzin, necə gözüm Kəlbəcərdir? Yurtdan düşən gen ağlayır, dərdi sevinci bağlayır, tural kimi qan ağlayır, telli sazım Kəlbəcərdir. Kəsib Nəvoğlu, Kəlbəcər. Güllü yaylaqlarım yuxuma gəldi, gördüm hər yan təzə tərdi Kəlbəcər. Kürəklər güllərin ləçəklərini qoparıb üstünə sərdi Kəlbəcər. Yoluma sərdirsən min gül, min çiçək. Ana tək vermisən məhəbbət, istək. Mehriban qoynuna qalmışam həsrət. Çəkən verən belə dərdi Kəlbəcər. Sazımı qürbətlər çalmışam sənsiz. Həsrətdən gövrəlib solmuşam sənsiz. Əlləri qoynundan qalmışam sənsiz. Qəlbim heç girmir, kürdü Kəlbəcər. Əyilməz, basılmaz, səngərli qala. Başında əzəldən varılmış qala. Nəsibi salmışam, dözülməz hala. Sinəsi təşnədir, kürdü Kəlbəcər. Yığıncağımızı yekunlaşdırmaq fikrinə gəldik. Ona görə siz əziyyət çəkib bugün bu yığıncaqda iştirak etdiyimizə görə Kəlbəcər rayon 80 sahili tam orta məktəbin bütün kollektiv adına, şagird və müəllim kollektivlərin adına, valideynlər adına, bura gələn bütün valideynlərə, o cümlədən bütün qonaqlara, müharibə veteranlarına təşəkkür edirik. Hər birimizə can sağlığı arzulayırıq. Arzu edirik ki, növbəti ilimizi biz Kəlbəcərdə, arzad qurulmuş Kəlbəcərdə sizin iştirakınızla keçirək. Sizin mahvoldan qazi kimi, veteran kimi oturmalarınız, biz həmişə istəyərdik ki, sizinlə bərabər olacaq. Özdə Kəlbəcər. Məlim, icazə ver, bir kəlmə söz deyək. Burada, aziz uşaqlar, bir dəqiqə xahiş eləm, hamınız razı. Gözəl şeirlər deyirik, amma şeirləri çox zəif deyirsiniz. Şeirdə xalqa məhəbbət, düşmənə nifrət olmalıdır.
Burada iki tane kız geçer şehirdir. Bir bu tedbir aparan kız, Samir adadı. Bir de o beyaz bir kız var, Sahile adı neydi? Ha, o ikisi geçer dedi. Şehirde lazımdı ki düşmene nifretini göstersen, halkını muhabbeti göstersen. Ben sizin için adi, sade bir şehir diyeceğim. Onu bir defa demişim burada. Bu kan yerde kalan değil. Onsuz da biz ne baksa kanımızı alacak. Böyle baktı demeye olmaz. Dağ çektiler sinemize. Od vurdular binemize. Bu kan yerde kalan değil. Bu dert ne dertti ana? Bu kes ne kesti ana? Sil gözümü besti ana, bu kan yerde kalan değil. Bu ne haktı, bu ne haktı? Allah özün var hakkı, şehitlerin cor hakkı. Bu kan yerde kalan değil. İnşallah alınacak. Sağ olun. Müellim, bu tedbirlerden başka da bu Kəlbəcərin gedən gündür de. Bəli, bəli. Kismet olsun birinci alınan gündür de. İnşallah. İkincisi ne vaxt ki bizim tərəfdən uşaqlarla destek eləmək lazım. Görüşlər, veteranların əlləri, şəhid ailələri görüşlərini keçirmək lazımdır. Çünki bunlara bu tedbirler olmasa, keçirilməsə, bunlar Kəlbəcər nə olduğunu bilmir. Çok güzel. Bir o var okumak, bir o var eğer bəli, bəli, orada olanları görmək, görüşənlərlə görüşmək. Siz orada her biriniz böyük görüşürüz. Yəqin ki bunlar hamısı bilir de bizim iki nəfər Kəlbəcərimiz orada bu dəqiqə orada əzirdilər. Bəli, Şaban. Kəlbəcər müşmirlik. Bəli, onlar öz valideynlərini, qəbrlərini, torbaları ziyarətə gedirlər. Onların hamısını öyrənir. Ama sizin eğer sürətlə görüşürüz. Çok büyük, çok büyük bir şeydir. Size minnətdarım. Bu tədbirdə Kəlbəcərdə keçək və siz ora qonaq dəvət edin. Sağ olun. Allahın amanında olun uşaqlar. Hər biriniz geri oynayın. Geri deyirlər. Yeşilin bu kız bir söz deməlidir. Qoy deyirsiniz. İsmət olsun Kəlbəcərdə maarif şöbəsinin müdürü olsun. Buyur. Bununla da Kəlbəcərin işğalının 22. il dönümünə həsr olunmuş tədbirimiz sona çatdı. Sağ olun. Sağ olun. Ben Kəlbəcər qoxusu gəlir. Bir çadır dəyədə gür yağış altında adamın nə gözəl yuxusu gəlir. Zümzümə var o çağlayan bulaqdır. Ürəyimə bir yanıqlı səs axdı. Elsiz sarı yerin ağısı gəlir. Murovdan Kəlbəcər qoxusu gəlir. Zahid Muxtar gözəl saydı bu ömrü. Allah bizdən almayaydı bu ömrü. Tamarzıya gözəl paydı bu ömrü. Canıma ayrılık qoxusu gəlir. Murovdan, Kəpəzdən, Kəlbəcər qoxusu gəlir. Sağ olun, Allahın amanında olsun. Allah hər birimizə Kəlbəcər qoxusu gəlir. Bəli, inşallah. Sağ olun.